Cəsur qız Mulanın nağılı. Çox-çox qədim zamanlarda uzaq Çin ölkəsində Mulan adlı bir qız yaşayırdı. Mulan digər qızlara oxşamırdı. O oturub tikməyi, bəzənməyi xoşlamazdı. Əksinə atası ilə ox atmağı, at sürməyi və qılınc oynatmağı sevirdi. O çox cəsur və çevik idi. Mulanın yaşadığı ölkəyə qorxunc düşmənlər, Hunlar hücum etdi. Ölkənin imperatoru əmr verdi ki, hər ailədən bir kişi orduya getməlidir. Mulanın atası bir vaxtlar məşhur döyüşçü olsa da, artıq qocalmışdı və xəstə idi. Əgər o döyüşə getsəydi, geri qayıtmayacaqdı. Mulan atasının canı üçün çox narahat oldu. Gecə hamı yatanda Mulan çox vacib bir qərar verdi. O atasının köhnə zirehini və qılıncını götürdü. Uzun saçlarını kəsdi və kişi paltarı geyindi. Özünə Ping adı qoydu. O atasının yerinə orduya getməyə qərar vermişdi. Mulanın ailəsi bu işə çox kədərləndi. Amma Mulan qəti idi. Ailənin ruhları ondan ötrü narahat idi. Ona görə də balaca, lakin çox danışan bir əjdaha olan Muşunu və biraz da uğursuz bir cırcıramanı Kriskini ona köməkçi göndərdilər. Mulan ordu düşərgəsinə çatdı. Orada onu çox çətin təlimlər gözləyirdi. Başlanğıcda kişi kimi davranmaq Mulan üçün çətin idi. O hər şeyi bilməyən, biraz yöndəmsiz Pink kimi görünürdü. Amma Mulan ruhdan düşmədi. O hər gün inadla məşq etdi. Qaçdı, tullandı, ağır yük daşıdı. Komandir Li Şanqın rəhbərliyi altında Mulan digər əsgərlərdən də güclü və cəsur oldu. Nəhayət döyüş vaxtı gəldi. Mulan və yoldaşları Hunlarla döyüşə getdilər. Bir döyüşdə Mulan özünü və dostlarının həyatını xilas etmək üçün qarlı dağlarda böyük bir uçqun yaratdı. Uçqun düşmənin böyük bir hissəsini məhv etdi. Bu döyüşdə Mulan yaralandı. Həkimlər Mulanın yarasını sarıyarkən onun qız olduğunu gördülər. Hər kəs çox təəccübləndi. Qanuna görə qadının orduya gəlməsi böyük cəza idi. Komandir Li Şanq Mulanı cəzalandırmadı, amma onu ordudan qovdu. Mulan tək qalmışdı, ancaq o Hunların başçısı Şanyunun ölmədiyini və imperatoru öldürmək üçün paytaxta gəldiyini öyrəndi. Mulan dərhal yola çıxdı. O Li Şanqa və dostlarına xəbərdarlıq etdi, amma ona inanmadılar. Hunlar saraya sızdılar və imperatoru tutdular. Amma Mulan təslim olmadı. O dostları ilə birlikdə bir plan qurdu. Mulan özünü qız kimi bəzəyib hiyləgərliklə saraya girdi. O zəkası və cəsarəti ilə döyüşdü və Şanyunun planını pozdu. Nəhayət böyük Muşunun köməyi ilə Şanyu məhv etdilər. Mulan imperatoru xilas etdi. İmperator Mulanın qarşısında diz çökdü və bütün xalq onu alqışladı. İmperator dedi: "Sən bütün Çini xilas etdin." O Mulanı sarayda yüksək vəzifəyə dəvət etdi. Amma Mulan cavab verdi: "Çox sağ olun, cənab imperator. Mən sadəcə evimə, atamın yanına qayıtmaq istəyirəm." Mulan böyük şərəflə evinə qayıtdı. Atası və anası onu qürurla qarşıladılar. O nəinki atasına, bütün ailəsinə böyük şərəf gətirmişdi. Bir müddət sonra komandir Li Şanq da Mulanın evinə gəldi. O artıq Mulanı bir əsgər kimi deyil, cəsur və zəkalı bir qız kimi sevirdi. Beləliklə Mulan cəsarətin və fədakarlığın, ailə sevgisinin nə demək olduğunu bütün dünyaya göstərdi. Bugünlük də bu qədər əziz dostlar. Sabah eyni saatda Naranın nağıllarında görüşərik. Hələlik.